Sıradakı sujetimizdə şəhid İlman Həsənovdan bəhs edəcəyik. Bu igidimiz ailəsini, 2 az yaşlı övladını qoyaraq vətənin harayına səs verdi. Vətən çağırırsa gözləmək olmaz, ölümsə ölüm, haqqımız olan öz sahibinə qayıtmalıdır deyərək döyüş meydanına atıldı. Qəhrəmancasına döyüşdü, qəhrəmancasına şəhid oldu. İlman Həsənov ölümündən sonra vətən uğrunda Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Şəhid İlman Həsənov, snayperçi, topçu, kəşfiyyatçı. Ən böyük arzusuydu hərbiçi olub vətənin keşiyində dayanmaq. Bu amalla adını yazdırdı ordu sıralarına. 4 il müddətdən artıq hərbi qulluqçu kimi vətənə ana deyib sığındı qoynuna. Haqq davamız başlayanda isə vətənin övladına ehtiyacı var deyib könüllü yollandı müharibə meydanına. Suqovşan istiqamətində gedən ən ağır döyüşlərdə iştirak etdi. Atdığı atışlarla düşməni lərzəyə gətirdi. Minaya düşmüş komandirini çıxarmağa çalışarkənsə bir mərmi qəlpəsinin qurbanı oldu. İlman Həsənovun qürurla yaşadığı 28 il ən uca məqamla, şəhidlik zirvəsi ilə yekunlaşdı. Aprel döyüşlərində gəldi ki, mən də orada snayperçiydim, erməni vurdum. Biz dedik ki, snayperdə birdən səni vurarlar. Deyirdi ki, yox, oradan mən dönmərəm. Düşmanı axıracam, vuruşacam. Amma ilə bir o torpaqları alacaq. Vətəni özünə qibləgah edən İgiddən geriyə isə 2 yadigar qaldı. 7 yaşlı Elcan və 5 yaşlı Ayxan. Atalarının ruhu dolaşan torpaqlarda elə atalarının qəhrəmanlıqlarını dinləyə-dinləyə böyüyəcək gələcəyin 2 İgid əskəri. Elcə deyirdi ki, uşaqlarım əmanəti, bu yol dönülməzdi. Dedim, niyə elə deyirsən? Dedim, mən elə şəhidlik zirvəsində ucalacağım, qorxma, heç nədən arxandayım. Yanında olmasam da bir küləyim sən yandadır. İndi mən çalışıram ki, onun bütün arzularını yerinə yetirəm. İlman və onun timsalında Qarabağın mavi səmasından çəkilmək bilməyən qara dumanı 44 gündə aydınlığa qovuşduran igidlər. Sizinlə fəxr edirik. Aynur Etbar qızı Mədinə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər.